Salam, axşamınız xeyir, əziz dostlar, tamaşaçılar. 10 yanvar Tosmur rayonundayam. Bu yol Alanyuma gedən, Alanya mərkəzinə gedən yoldur. Tosmur rayonunda qarşı tərəfdə benzin doldurma məntəqəsi var. OPET, Ayqaz, yəni bura Əmniyyət Müdürlüyü polis bölməsinin yanında zəlzələdən zərər çəkmişlərə Tosmur rayonunda yardım toplayırlar. Yardım toplama məntəqəsi var. Baxın əziz dostlar, bu tərəfdə insanlar durmadan yardımlarını davam elətdirirlər. Tosmurda yaşayan insanlar, əgər siz də yardım göstərmək istəsəniz, bil ki, sizin evə yaxın, sizin məhəllənizdə, rayonunuzda da belə bir yer var. Mahmudlarda çəkib göstərmişdi, Alanya mərkəzində çəkib göstərmişdi. Tosmurda da yardım üçün xüsusi yer var. Siz də gəlin, əlinizdən nə gəlirsə, ürəyinizdən nə keçirsə, yardımınızı göstərə bilərsiniz. 372, 373, 374, 375, 376, 377, 378, 379, 380. Bəli, bu zəlzələ əslində bütün insanları mehribanlaşdırdı, birləşdirdi. Xalqın gücünü göstərdi. Nəinki Türkiyə, bütün Azərbaycan səfərbər oldu. Bütün dünya ölkələri əl-ələ verdi və Türkiyəni inşallah bu vəziyyətdən çıxartmaq üçün hamı çalışır. Və güc birlikdədir. İnşallah Türkiyə tezliklə bu vəziyyətdən çıxacaq və öz inkişafını davam elətdirəcək. Biz buna əminik. Bunu burada hiss eləmək olur, görmək olur. Yəni insanların iradəsini qırmaq mümkün deyil. Bəli əziz dostlar, bu da Tosmurda olan zəlzələdən zərər çəkmişlər üçün yardım məntəqəsi. Siz də öz yardımınızı göstərməyə tələsin. Mütləq belə yerlərdə baş çəkin, iştirak edin. Hər şey inşallah yaxşı olacaq. Sağ olun, var olun. Gələn videolarda görüşərik.